gözəl cütlüyüm də bugünkü cütlüyümdür. Təbrik edirəm bir daha. Gözünüz aydın olsun. Sevib ailə qurmusuz. İnanırsınız, dinəndən də elə bəydə gülür beləyi. Görünür ki, xoşbəxtdir bütün maşallah. Gəlinimiz də xoşbəxtdir. Həmişə xoşbəxt olasınız. Vaxt yubatmayaq deyirəm, vaxt itirmədən. Çünki əməllicə də yolumuz var. Bir saat yarımlıq Qusarın Laza kəndinə yolumuz var. Orada yaşayasın mı? Hə, o kənddə yaşayacaqsan. Yaşaya biləcəksən. Maşallah, halaldır sənə quzum. Onda getdik. Yavaş yavaş gəlinimizlə deyirəm, qoltuğumuza vurub aparırıq evimizə, işimizə. Getdik. Allah xoşbəxt eləsin. Gözünüz aydın olsun. Sağ ol. Nəyisiniz? Əmisiyəm, kızın əmisiyəm. Hə, kızın əmisi. Gözünüz aydın olsun. Əlaviç olsun. Təbrik edirəm. Allah mübarək etsin. Qoşaq arasınlar. Yarayanlardan olsun. Allah dövlətimizi qorusun. Amin. Deməli, burada bir adət var. Çörək gəlməlidir. Birinci çörək kəsilməlidir. Kim məlumat verər? O nəyə görədir? Kim danışa bilər? Kaynatası, qohumları kəsirdi, qohumları. Aha, bildim, niyə kəsirlər? Bərəkət. Gəlinimiz yəqin ayağı ruzili bərəkətli olsun deyir. Hə, hə. Bəli. Həm ruzisi bu tərəfdə olsun gəlinimizin, həm də o tərəfdə bol olsun gəlinimizin ruzisi. Gözəl adətdir, gözəl adətdir. Gəlinimizin nə idi? Qonşuyu. Hə, qonşusu. Sonra, hə, çörəyimiz anı. Xoşbəxt olun. Allah qorusun. Xoşbəxt. Gəlinimizin dayısı. Gözünüz aydın olsun. Sən olan yer mənə cənnət, mənə cənnət sayılır. Sən olan yer mənə cənnət. Bala, göz bəbəyin kimi qoruyacaqsan balam, yaxşı mı? İnşallah. İnşallah. Hə, atası, hə. Bir yerdə qarıyasınız, bir yaşında qocaqsınız. Bir-birinizin qədrini biləsiniz, bir-birinizə hörmət edin. Allah sizə həmişə hörmət edəsin. Qızımı sənə, sən də Allaha əmanət edin. Yəni, toyda bu normaldır. Hamımız pis olduq. Tək xoşbəxt olsun, sevinci gözyaşların axsın bundan sonra o gözündən. Gəlin nə isə? Yox, bəyin. Gəlin, bəyin qardaşı, gəlin də bir qardaşıyam. Aysa, onu da sənin ötürək. Allah xoşbəxt eləsin. Allah mübarək eləsin. Həmşə belə çatlıqlarda... Denə. Denə. Bacım, qız gəlin. Əl ayağı, düz gəlin. Hamı, deyil. 7 oğul istərəm, bircə dənə qız gəlin. Allah mübarək eləsin. Allah mübarək eləsin. Allah mübarək eləsin. Çörək necə kəsilir? Bir bəy tərəf olmalıdır, bir qız tərəf, yoxsa? Bu elin adəti belədir ki, gəlin gətirəndə həm oğlan tərəfi, həm qız tərəfi. Çörək bəy tərəfindən gətirilir, bir gəlin başının üstünə hərləyir, üç dəfə kəsirlər. Rozili bərəkətli olsun, düşəri uğurlu olsun. Çörəyin yarısı qalır qız tərəfdə, yarısı qalır oğlan tərəfdə. Bir də bu yaxırlar, yağla bal yaxırlar ki, həm şirin olsun. Deləyəcəyi onda? Hazırdır. Kəsilən çörəyin üstünə bal yağ da əlavə edirlər ki, şirin olsun. Bir bərəkət olsun ayağın uşağı, içərli olsun. Kəsildi. Xoşbəxt olun. Əminəm ki, gələn qonağı gözəl qarşılayacaq, mehriban olacaq. Çünki üzündə o səmimiyyət, o mehribancılıq var. Bəli. Gəlin ocağa çəkər.
Abba layık ol. Allah korusun sizden bana. Allah mutlak verin. İndi bəylə gəlini artıq çıxartmalıyıq, aparmalıyıq mağara. İndi bizim son adətimiz var mı, nəsə olacaq mı? Sizdə də çıraq adəti var, düzdür. Aha, buyurun. Çırağı qoyuruq evin ortasına. Gəlinimizin atası 3 dəfə çırağın başına doluyur. Sən o tərəfə ged, elin var. Narahat olma, da yanında olacaq. Ged o tərəfə. Gözün aydın olsun atan bir daha. Yenə hoş gəlmisiniz. Həmişə belə şad məclislər çəkin. İnşallah, inşallah. Bəs olar. İndi gəlinimizi aparırıq yeni ocağına, yeni evinə. Xeyirli olsun sənin üçün. Gözün aydın olsun. Gəldik Qubanın Küsünət Qazma kəndinə. Gəlinimizi aparmağa gəlmişdik. Burada da yerli yerində öz adətimizi, ənənəmizi, toya xas adətləri, ənənələri həyata keçirdik. İndi isə yollanırıq Qusarın Laza kəndinə. Sol dişi, sağ dişi. Hansıydı sağ diş, sol diş? Ve sol ana. Sağ burada, sol burada. Gelin görün bura. Beyimizin sağ sol dişi, sağ dişi. Sağ dişi, sol dişi. Gel dönün, niye kaçırsan gel. Neyindi? Benim komşumdu, dostum. Senin? Eyniyle. Onda gözünüz aydın olsun. Bugün dostunuz, komşunuz evlenir. Ne diyebilirsiniz? Hiç ne, hoşbaxt olsun. Evlisən, subay? Evli. Sən iyi, amma sən subaysan. Sağ diş deyəsən evli olur, sol diş nəsə də qarışıq, qatdım qarışdım, subay. Sənin üçün olsun. Sağ olun, çox sağ olun. Var fikrində? Olar inşallah. Hə? Dəvət eləyəcəksən mən? İnşallah. İnşallah, Allah səni də xoşbəxt eləsin, hamını xoşbəxt eləsin, gözünüz aydın olsun. İnşallah xəbər edin.